Salam, dəyərli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloger Orxan Ağayevdir. Trollara səslənmək istəyirəm. Mamanız hardadır? Mehriban Əliyeva hanı? Niyə görsənmir? Hətta onu simvolik olaraq Berlində bastırdım. İt kimi. Niyə görsənmir? Neye göre çıxmır, neye göre danışmır? İlham Əliyev her defa gedende bir tane mehribanı oxşarın birini tapırlar, düzeldirlər, İlhamın yanına koyurlar, vəssalam. O axırıncı defa İlham Əliyev çıxanda o bir tane o ne bileyim gidrapidri düzeldiblər, mehribana oxşadıblar, çıxartmışlar İlhamla qırağa. Trollar, mamanız hardadır? Bəlkə bilirsiniz yerini. Bəlkə bizə də məlumat verəsiniz. Biz deyəndə ölüb deyirdiniz, yox, ölməyib. Cəfəngiyyat danışırsınız, yalan danışırsınız, düzgün informasiya vermirsiniz. Dedik, insult olub, dediniz, yox. Yaxşı, simvolik olaraq bastırdıq. Yenə də söydünüz, təhqir elədiniz. Amma biz söymədik. Biz təhqir eləmədik. Mən simvolik olaraq getdim, bastırdım ki, bəlkə qeyrətə gələr, Mehriban Əliyevanı çıxardılar ortaya. Düzdür, Mehriban Əliyeva sağlığı ikən ölü kimi idi. Yəni, Azərbaycan xalqına hansı xeyirli iş olub ki, bilər, uşaq pulu bərpa olunmur Azərbaycanda. Trollar, mamanızı tapın. Bəlkə də Lukaşenkanın yanındadır, nə bilirsiniz? Axtarın, arayın. Axı o sizin mamanızdır.